Ali təhsil müəssisələrinə abituriyentlərlə yanaşı orta ixtisas təhsili pilləsi üzrə subbakalavr peşə ixtisas dərəcəsi almış şəxslər də ixtisas seçimi edəcəklər. Dövlət İmtahan Mərkəzinin məlumatına əsasən bu il universitetlərə müsabiqədən kənar qəbul olmaq üçün ümumilikdə 30.500 elektron ərizə təsdiq edilib. Ekspertlər bildirirlər ki, bəzi ixtisaslar üzrə subbakalavrların demək olar ki, şansı yox səviyyəsindədir. Bu il bəzi ixtisaslara çıxmaq şərti ilə subbakalavrların ali məktəbə qəbul olmasında müəyyən çətinlər yaşanacaq və xeyli subbakalavr çöldə qalacaq. Tibb bacısının və yaxud da mamalığı qurtarmış şəxsin şansı azdır. Çünki o heç olmasa ortalaması 90 plus olmalıdır ki, rayonlara harasayana qəbul olsun. Maliyyə ixtisaslar qrupunda hardasa 70 plusdan qəbul olmaq buyur olacaq rayonlara və yaxud da Bakı dözələr düşmək olacaq. Amma biz bunu ibtidai sinifi qurtarmış şəxsə deyə bilmərik. Çünki 3-cü ixtisas qrupunda pedaqoji ümumi ixtisaslarda həm plan yerlərinin sayı azaldılıb, həm də ballar yüksəkdir. Eyni zamanda bu ildən 15-ə yaxın universitetdə bəzi qiyabi ixtisaslara tələbə qəbulu aparılmayacaq. Belə ki, bu universitetlərdə geologiya, qida, sənaye, neft-qaz, elektrik, maşın, metallurgiya və s. kimi mühəndisliklə bağlı ixtisaslara qiyabi təhsil alma forması olmayacaq. Azərbaycan Dövlət İqtisad Universitetindən verilən məlumata əsasən, bu universitetdə Elm və Təhsil Nazirliyi tərəfindən iki ixtisas üzrə plan yeri ayrılmadığı üçün həmin ixtisaslara qiyabi formada qəbul aparılmayacaq. Elm və Təhsil Nazirliyinin qərarına əsasən bir sıra mühəndislik ixtisasları üzrə qəbul planları qəbul plan yerləri ayrılmayıbdır. Və bizim universitetdə bu iki ixtisasa şamil olunur. Biz növbət tədrisi üçün müraciət etdiyimiz ixtisaslar içərisində iki mühəndislik ixtisası, bunlardan biri qida mühəndisliyidir, biri də material mühəndisliyidir. Həmin ixtisaslara plan yeri ayrılmayıb. Həmçinin universitetdə tədris olunan bəzi ixtisaslara tələbat olmadığından onların əvəzinə yeni ixtisaslar açılıb deyə bildirilib. Nərmin Məmməd Həsənli, Əli Cəfərov, Xəzər Xəbər.